Nigah bağlamağa hazırlaşan cütlüklərə şad xəbərimiz var. Ailə məcəlləsinə edilmiş dəyişikliyə əsasən artıq vətəndaşlar portal üzərindən elektron qaydada nigaha daxil ola biləcək. Proses necə aparılır? Bunu zəruri edən amillər nələrdir? Əməkdaşımız Turanə Tağızadə bununla bağlı sujet hazırlayıb. Artıq vətəndaşlar MyGov tətbiqi vasitəsilə onlayn qaydada nigahlarını qeydiyyata ala bilərlər. Bunun üçün isə MyGov tətbiqini yükləyib qeydiyyatdan keçmək lazımdır. Nigaha daxil olacaq vətəndaşlar əvvəlcə tibbi müayinədən keçməlidirlər. Bəs vətəndaşların nigahların onlayn olmasına münasibəti necədir? Mən tədavaba qaydası ilə evlənmişəm. Bir zıbbıltı toy eləmişdim ki, millət hamısı yığılmış. Nə xeyir oldu? Məncə onlayn nigah düzgündür öyle. Hər şeyi artıq o dərəcə eləyib, axırı evin içindən hər şeyi həll eləmək düzgündür öyle. Şahidlər nə qədər çox olarsa bu məsələdə. Yəni o məsuliyyət də çox olur. Onu gələcək nəsilə necə bizə çatdırıblarsa, biz də gələcək nəsilə onu çatdırmalıyıq. Yaxşı tərəfi odur ki, asanlaşır, amma asanlaşdırmaq çətinləşdirir vəziyyəti. Maraqlıdır. Sosioloq Rəşad Əskərov da nigahın onlayn olmasını düzgün hesab etmir. Fikrini isə belə əsaslandırır ki, canlı nigah qıylanda cütlüklər bir-birinə qarşı olan səmimi hisslərini daha yaxşı anlayırlar. Bir var canlı ünsiyyət, canlı bağlantı şəraitində bu nigahı həyata keçirəsən. Bir də var ki, təsadüfi iki nəfər ailədən xəbərsiz onlayn formada öz aralarında razılığa gəlirlər. Heç kimin xəbəri yoxdur və bunlar distant formada nigaha girdikdən sonra ya ailələr bunların nigahını qəbul eləmir və yaxud da ki, gənclər müəyyən qədər bu distant nigahın səhv olduğunu başa düşür. Nigaha girənlərin onlayn formada nigahını təşviq etməkdənsə, nigaha girənlər arasında nigah prosesinin mahiyyəti barədə maarifləndirmə işinin daha çox aparılmasına daha çox üstünlük vermək lazımdır. Hüquqşünaslar isə fərqli düşünür. Onlar hesab edir ki, bu sadəcə insanların vaxtına qənaət etmək və işlərini asanlaşdırmaq üçün atılan bir addımdır. Kağız daşıyıcıda necə idisə, onlayn müraciətdə də elə olacaq. Burada da 2 həftə ərzində tibbi müayinələrin nəticələri MyGov platformasına yüklənir və istifadəçilər nigah qeydiyyatına düşmək üçün bildiriş alırlar. Bundan sonra onlayn ərizə vasitəsilə nigahın qeydiyyata alınması barədə müraciət edə bilərlər. İyul-avqust aylarında bütün mərkəzi və yerli icra hakimiyyəti orqanlarının qoşulduğu elektron sənəd dövriyyəti sistemi ESDS deyilən belə bir portal tətbiq olundu. Artıq bütün yazışmalar kağız daşıyıcı üzərindən deyil, onlayn qaydada həyata keçirilməyə başlanıldı. Mən hesab edirəm ki, elektron qaydada nigahların qeydiyyata alınması insan faktorundan uzaqlaşmaq məqsəd daşıyır. Artıq həmin yoxlamanı portal özü elektron qaydada həyata keçirəcək. Dəyişiklik Azərbaycan Respublikası vətəndaşlarına aiddir. Vətəndaşlar MyGov platformasına daxil olub ailə qurmaq bölməsini seçməlidirlər. Bununla da sistem hər iki tərəfin tibbi arayışını yoxladıqdan sonra vətəndaşa bildiriş gəlir. Şəhadətnaməniz hazır olduqda seçdiyiniz təhvil alma mərkəzindən onu əldə edə bilərsiniz. Necə deyərlər, elimizin toy kimi adəti var. Allah hər ailəyə belə xoş günlər nəsib etsin. Turanə Tağızadə, Sənan Kərimli, ATV Xəbər.